İki səcdə arası Rabbiğfirli, Rabbiğfirli deyərkən, yəni başqa bir dua deyərkən, sünnədə gələn dua. Şahadət barmağın qaldırılması necə də doğrudur. Bəzi qardaşlarda görmüşəm ki, səcdə arası o barmağı qaldırılır. Yəni dua deyərkən. Və dəlil gətirilir ki, o Rabbiğfirli, Rabbiğfirli dua sayılmağına görə o barmağı qaldırma olar, o qiyas olunub. Və İbn Qeym Əl-Cəvziyənin kitablarının birində var. Və Şeyh Uthaymin rahimehullah yəni ki bu məsələni qaldırır və deyir ki eləmək lazımdır. Buna yəni ki aydınlıq verə bilsəydiniz inşallah faydalanardıq. Bu məsələ ixtilaflıdır. Müasir alimlərdən Şeyh İbn Uthaymin rahimehullah icazə verir. Və deyir ki, necə ki təşəhhüdə barmaq, şəhadət barmağı qaldırılır və tərpədilir. Eləcə də kişi iki səcdə arasındakı oturuşda da barmağını, şəhadət barmağını qaldırıb tərpədə bilər. Şeyx İbn Üseymin rahmehullah buna iki dəlil gətirir. Birinci dəlil İmam Müslimin rivayət etdiyi səhih hədis var ki, deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm oturduğu zaman şəhadət barmağını qaldırardı. Ümumidir. İkinci ləfz gətirir İmam Əhməd ibn Həmbəl rahimehullah rivayət edir Vail ibn Hucur radiyallahu anhudan. Deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem iki təşəhhüd arasında şəhadət barmağını qaldırardı. Bu ləfzini. Və buna əsasən Şeyh İbn Üseymin rahimehullah deyir ki, iki səcdə arasındakı oturuşda şəhadət barmağını qaldırmaq olar. Lakin bu Şeyh İbn Üseyminin rəyini diqqətlə araşdırandan sonra alimlərin bu barədə dediyi sözlərə nəzər saldıqdan sonra, anladıqdan sonra insan o qənaətə gəlir ki, bu rəy doğru deyil. Yəni, bu alimin ictihadıdır, alim etdiyi ictihada görə savab qazanır. Lakin, qaldırmağa icazə verməyənlərin ki, dəlilləri daha doğrudur. Məsələ, Şeyx Albani rahiməhullah bu haqda soruşulanda və yaxud da bu haqda yazanda Təmamül Minnə kitabında buyurur ki, iki səcdə arasında barmağı tərpətmək və yaxud da qaldırmaq haqqında heç bir hədis sabit olmamışdır. Bu haqda gələn hədislərin hamısı zəifdir, yəni səhih, sabit hədis yoxdur bu haqda. Və həmçinin Şeyx İbn Üseymin rahimahullahın gətirdiyi ümumi dəlil də deyirlər ki, bu ona dəlalət eləmir. Çünki bəzi rivayətlərdə gəlir ki, Səhih Müslimdə və Buxarədə bəzi rivayətlərdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm təşəhhüddə oturanda, yəni Şeyx İbn Üseymin rahimahullah gətirdiyi rivayətdə təşəhhüd kəlməsi gəlmir, oturduqda kəlməsi gəlir sadəcə. Və deyir ki, iki səcdə arası da oturuş sayılır. Və buna belə rədd qaytarırlar ki, bəzi hədisin rivayətlərində, həmin sahabənin rivayətlərində təşəhhüddə oturduqda gəlir. Ona görə təfsilat olan rivayət götürülür, icmal olan, konkret olan rivayət götürülmür. Qaldı, həmçinin deyirlər ki, əgər bu belə olsaydı, bəzi hədislərdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm oturduqda bu duanı oxuyardı. Ət-təhiyyətü lillahi və salavatı və tayyibətü axıra kimi. Deyir, onda elə çıxır ki, əgər oturma kəlməsi ilə götürsəydik bunu, onda onu da icazə verməlidirlər ki, iki səcdə arasında ət-təhiyyətdə oxusunlar. Bunu da təbii ki, alimlərdən heç kəs demir. O, xüsusi hədisə gəldikdə, hansı ki, Şeyx İbn Üseymin rahimehullah dəlil gətirir, Peyğəmbər sallallahu aleyhi və səlləm iki səcdə arası barmağını qaldırardı deyə, onu da Şeyx Albani rahimehullah deyir ki, bu haqda gələn rivayətlərin hamısı zəifdir, heç biri sabit deyil. Qısa olaraq, qardaşım, iki səcdə arasında şəhadət barmağını qaldırmaq və yaxud da tərpətmək düzgün deyil, çünki bu barədə səhih dəlil yoxdur və ixtilafdan çıxmaq üçün əsl də budur. Ona görə hər hansı bir ibadəti sübut etmək üçün dəlil lazımdır. Və bunu götürmək, ixtilafdan çıxıb əslə əməl etmək deməkdir. Allahu aləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.